Ermənistandan Qarabağa gəlmək istəyən ermənilərə Azərbaycan vətəndaşlığı təklif olunur. Bu barədə özünə olmayan dövlətin dırnaqarası naziri kimi təqdim edən Qurgen Yersisyan danışıb. Onun sözlərinə görə Azərbaycan vətəndaşlığını qəbul etməyən şəxslər Qarabağa buraxılmır. Bəs əslində nə baş verir? Faktiki olaraq heç bir vətəndaşlığı olmayan bu şəxslərin ölkəyə girişi qanunla necə tənzimlənir? Mövzunu əməkdaşımız araşdırıb. Ötən gün Xankəndi-Laçın yolunda baş verən tamaşadan sonra ermənilər Azərbaycan vətəndaşlığını qəbul etmədikləri halda Qarabağa buraxılmadıqlarını iddia edirlər. Əslində isə elə doğru olan bu deyilmi? Nəticədə yaşamaq üçün seçdikləri Azərbaycan ərazisidir. Elə buna görə də... Onlar ya Azərbaycan ərazisində qalırlar, Azərbaycan vətəndaşlığını qəbul edirlər və bizim konstitusiyamıza uyğun olaraq da burada yaşayacaqlar. Və yaxud da ki, bu insanlar Azərbaycanı seçmir, şəxs olaraq, fərd olaraq başqa bir ölkədə yaşamaq istəyirlər, başqa ölkənin vətəndaşlığını qəbul etmək istəyirlər, yəni bu onların öz şəxsi seçimləridir. Məsələnin digər bir tərəfi isə ondan ibarətdir ki, bu şəxslərin faktiki hansı ölkəyə aid vətəndaşlığı yoxdur. Düzdür, onlar özlərini mövcud olmayan dırnaqarası bir dövlətin vətəndaşı hesab edirlər. Lakin tanınmayan bir sənədlə kimi hansı ölkəyə buraxarlar? Azərbaycanın da vətəndaşlığı olmayan şəxslərin ölkəyə girişi ilə bağlı bir sıra şərtləri var. Sözü gedən şəxsin burada qohumu olarsa, ölkə iqtisadiyyatına investisiya yatırarsa, burada əyani təhsil alarsa, yaxud qanunla tənzimlənən digər hallarda Azərbaycana girişi qəbul edilir. Bəs hansı hallarda girişə icazə verilmir? Burada bir çox məqam var, lakin haqqında danışdığımız mövzuya ən çox yaxın olanı dövlətin təhlükəsizliyinə zərər vermə ehtimalıdır. Bir də təbii ki, şəxsiyyəti təsdiq edən sənədin olmaması. Çünki sözü gedən şəxslərin də şəxsiyyətlərini təsdiq edən hüquqi bazası olan bir sənədləri yoxdur. Qeyd edək ki, Azərbaycan Respublikasında daimi yaşamaq üçün icazələr 5 il müddətinə verilir və bu icazənin bitməsinə ən azı 3 ay qalmış. Daimi yaşamaq üçün müraciət edən şəxsin müraciətinə əsasən müddət yenidən 5 il müddətinə uzadıla bilər. Vətəndaş 5 illik daimi yaşamaq hüququndan sonra vətəndaşlığın alınmasından bağlı sənədləri təqdim edə bilər və bu məsələlər isə vətəndaşlıqla bağlı komissiyada baxılır, komissiyanın qərarı olur və yekunda o siyahı təqdim edir cənab prezidentə və ona cənab prezident qərar qəbul edir. Bütün bu faktların fonunda Qarabağda yaşayan ermənilərin Ermənistana getməsi qadağan edilib. Yalnız fövqəladə bir hal baş verərsə onlara Ermənistana getmək icazəsi verilir. Üstəlik bunun üçün Rusiya sülh məramları ilə əməkdaşlıq mərkəzinə müraciət etməlidirlər. Necə deyərlər, qorxu yaman pis şeydir. Onlar da təşviş keçirdirlər ki, əhali köç etməyə başlasa, onun qarşısını ala bilməyəcəklər. Və bu addım ilk növbədə Qarabağ ermənilərinin sərbəst hərəkət etmə hüquqına qarşıdır, onları ərazidə məcburi olaraq saxlamaq kimi qiymətləndirmək olar. Lakin onlar üçün hələ də açıq bir qapı, kiçik bir şans var. Bunu biz yox, sorğu keçirdiyimiz vətəndaşların yarısı deyir. Düzdür, hər kəs bu fikirlə razı deyil, amma... İnteqrasiyanı qura bilərik, lakin müəyyən mərhələlər keçməlidir. Yəni, birbaşa inteqrasiya bizə yaxşı yaramayacaq. Yəni, o xalqa heç etibar yoxdur. Ona görə heç istəməzdim də ki, onlara Azərbaycan vətəndaşlığı verilsin. Uzun illər Azərbaycanda yaşayan ermənilər onlara təklif oluna bilər. Əgər onlar qəbul bunu etsələr, yaşaya bilərlər. Amma inanmıram ki, onların vicdanı buna icazə verəcək ya yox. Atırlar, müqavilə bağlayırlar, ona baxmırlar, bayraq qaldırıblar. Ona bunu dəfələrlə bunları görmüşük. Ona görə bunlarla birgə belə yaşamağımız heç də mümkün deyil. Hər halda zaman hər şeyi öz yerinə qoyacaq. Amma sülh həli sonsuza dək havada qala bilməz. Onu ya tutmaq, ya da nəticələrə hazır olmaq lazımdır. Fidan Şakirqızı, Xanlar Əlizadə, Anar Ağazadə, Ceyhun Hüseynli, Zaur Ağamir, İTV Xəbər.